Salam dəyərli dostlar, hər birinizə xoş gəltdik. Bu gün sizə 14 sentyabr 2023-cü ilin astroloji proqnozlarını söyləyəcəyik. Ümumi günün axarında münasibətlərə fikir verməyə daha çox üstünlük verin. Əsas münasibətlər, qalan işlərdə elə bir problem ümumən görünmür. Amma ayrı-ayrı bürclərin də təbii ki, konkret proqnozları var. Gəlin onları bir yerdə dinləyək və öz fikirlərimizi, öz düşüncələrimizi buna müvafiq şəkildə istiqamətləndirək. Qoç bürcü. İlin günün bu vaxtında romantik duyğulara qapılmaq sizə yalnız zərər verə bilər. Şairənə düşünməkdən əsə reallığa uyğun addımlar atın ki, uğurlarınız yaxınlaşsın. Gün ərzində səhhətinizə də qoruyun. Ümiyyətlə yəni o duyğular, düşüncələr bir yerə qoyub daha konkret işlərin məşğul olmağınız yaxşı olar. Buğa bürcü. Atalarımızın dediyi işim daşdan çıxır ifadəsi bu təqvimdə sanki sizin bürcə daha çox uyğun olacaq. Ona görə də daşdan iş çıxarmaqdan fərqli olaraq istirahətə üstünlük verin. Daha çox belə deyək, elə günlər var ki, təbii ki, fəaliyyət üçün neqativdir. Bunu nəzərə alıb çalışın ki, daha çox doğru olan, daha çox belə deyək ki, o istirahətə istiqamət götürən işlər görəsiniz. Yalnız bu halda günün mənfəətini əldə edə bilərsiniz. Mümkün qədər ilk növbədə tövsiyəmiz odur ki, mübahisələrdən qaçasınız. Yəni çatinyə özünüzü salmayasınız. Əkizlər bürcü. Neçə vaxtdan bəri donub qalan planları həyata keçirmək üçün bu təqvimdən maksimum yararlanın. Bu istiqamətdə ümid etdiyiniz və gücü çatan adamlara da müraciət edə bilərsiniz. Yalnız bu halda sizin istiqamət daha sürətli ola bilər. Çünki elə günlər var ki, adam tək başına qərar verə bilmir. Kosmik fon ona məna olur. Eee, bəzən əksi də olur. Ona görə də bu gün sizdə tək başına hər hansı bir iş, əmsalı, həyata keçə bilmədiyinə görə, çətin olduğuna görə təcrübəli, inandığınız, etibarlı olduğunuz adamlarla məsləhətləşməyiniz daha yaxşı olar. Xərçəng bürcü. Analitik zəkanızı işə salın. Nə qədər enerjiniz var, hamısını fəaliyyətə yönəldin. Sədaqətli və təcrübəli insanları özünüzdən uzaqlaşdırmayın, çünki nə vaxtsa onlar sizə böyük kömək dəyə bilər. E, i̇şinizin çoxluğu səbəbindən uzaq səfərləriniz varsa və belə, yəni vacib olmayan uzaq səfərləriniz varsa, bu gün lütfəxirə salsanız daha yaxşı olar. Şir bürcü. Nəhayət ki, neçə aydan bəri ora-bura vurnuğmağınız öz nəticəsini verməyə başlayacaq. Məs bu gündən etibarən əni aziyatını sadə getməyəcək. Belə də əktiyiniz meyvənin bəhrəsini görəcəksiniz. Odur ki, hər cür dedikodudan, cəfəng söhbətlərdən uzaqlaşıb perspektivli işlərlə məşğul ol. Mən buna deməyə olarkı hər bürcə deyirəm. Görsən yaxşı, bir tərəf enerji yığıb bir yaxşı deyə doğru getmək istəyəndə kənardan bir kimsə çıxır, dedikodu məbəhsə o enerjini dağıdır, sonra deyirik ki, gül kimişim getirdi, sonunda gəldi alınmadı. Yəni bu baxımdan deyirəm. Qız bürcü Sutka boyu mənfi yüklü ayın bürcünüzdə mövcud olması səhhətinizi qorumağınıza dəlalət eləyir. Mütləq qorumalısınız. Amma bu fəsad, bu fəsadın fəaliyyət prinsipinə və ya planladığınız hansısa bir işə maneçilik olmayacaq. Yalnız səhət. Bəzən canımız ağrıya ağrıya da işlər gördük. Yəni o ağırmasa daha yaxşı olar. Mən də o baxımdan deyirəm. Yəni işə, fəaliyyətə, münasibətə pul qazanmağa mane olmayacaq. Aksinə gücünüzü ortalığa qoymaq üçün potensial imkanlar yaranacaq. Amma hər halda qorumağınız daha yaxşı olar. Tərəzi bürcü. Ulduzlar bir neçə gərgin situasiyalar yaşayacağınızı bildirir. Bu fikirləri ona görə deyirik ki, qarşısını alasınız. Çünki astroloqiyada öncədən ona görə bəzi proqnozlar deyilir ki, insan tədbirli olsun. Çətin də olsa təmkin göstərin, oturaq işlərə alüdə olun. Əqrəb bürcü. Astroloji göstəricilər bu təqvimi daha çox münasibətlərin tənzimlənməsinə yönəltməyi tövsiyə edir. Hətta buna görə fəaliyyətə də ara vermək olar. Axşam qonaq getməyə və ya qonaq çağırmaqə dəyər. Qoğa təm bürcü. Ötən günlərdəki tövsiyələrimizi bu günə də şamil edirik. Ətrafınızda olanlarla qərarсыз davranın. Əks halda tək qala bilərsiniz, yaxdı təcrid oluna bilərsiniz, etibarınıza zədə dəyə bilər. Axşam bir neçə yeyinlik gözlənir ki, bunu da inkişaf elətdirsəzsiz, gələcəyiniz üçün, ən azı yaxın gələcəyiniz üçün perspektivlərinizə işıq salar. Oğlaq bürcü. Qarşınızda duran bu təqvimi daha çox neytral şəkildə başa vurmağa çalışın. Riskə ehtiyac yoxdur. Yaxşı olar ki, maddi sıxıntılarınızı aradan qaldırmaq yollarını tapasınız. Tək başına olmasa da, inandığınız, etibar etdiyiniz ətrafınız tərəfindən bir yerdə buna çare tapa bilərsiniz. Tutoqan bürcü. Ümumi mənzərə neqativ deyil. Bu isə nəzərdə tutduğunuz işləri normal şəkildə başa çatdıracağınızdan xəbər verir. Tənbəllik eləməyin. Yeni işgüzar əlaqələrə həvəs göstərin ki, mütləq nəticəsi olsun. Balıqlar bürcü. Dünya həyatı bir körpüdür. Bu körpünü təmir etməyə vaxt itirməyin. Sadəcə olaraq ötüb keçin. Bu həzrət Peyğəmbərimiz sallallahu əleyhi və səlləmin sözüdür. Yəni on təmrinə yox, onun axarına fikir vermək lazımdır. Dünyanı düzəltmək çünki sizlik deyil. Yəni gücünüz çatmaz. Heç kim bunu eləmir. Bu dünya düzəltmək üçün deyil. Dünyada davranışımızı tənzimləmək, ə, özümüzü əsl Allahın bəndəsi kimi göstərmək üçün bir sınaq meydanıdır. Ona görə də çalışın, doğrudan da doğru, yolu ötüb keçin. Qaçaraq, olaraq, yüyərək, yürərək olaraq bunu eləmək lazımdır. Çünki bizim missiyamızı yerinə yetiririk, bəndəliyimizi yerinə yetiririk. Da dünyanın qitələri dəyişə bilmərik, atmosferi dəyişə bilmərik və bu baxımdan ki, yəni öz üzərinizə düşən Allahın verdiyi missiyanı yerinə yetirsəz yetər. Belə dəyərli dostlar, məndən də bu qədər. Diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ eləməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.